Astara və Lerik dağlarının təbii sərvəti olan bu bal min bir dərdin dərmanıdır. 3 kilogram bal alana 1 kilogram hədiyə. Nömrə ilə əlaqə saxlayın. Trump Putini nüvə ilə hədələdi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rusiya Prezidenti Vladimir Putin anlamalıdır ki, NATO nüvə alyansıdır. Axaraz xəbər verir ki, bu sözləri Fransa Xarici İşlər Naziri Jean-Yves Le Drian deyib. O həmçinin bildirib ki, Rusiya lideri son addımları ilə heç vaxt olmadığı qədər alyans üzvlərini və müttəfiqləri birləşdirməyi bacardı. Daha bir mühüm açıqlama Britaniyadan gəlib. Britaniya, Rusiya dağılmayınca sakitləşməyəcəyik. Rusiyanın SWIFT maliyyə sistemindən çıxarılması üçün Britaniya müttəfiqləri işləyir. Axaraz xəbər verir ki, bu barədə Böyük Britaniyanın Xarici İşlər Naziri Liz Truss deyib. Rusiya iqtisadiyyatı dağılmayana, Ukraynanın suverenliyi və ərazi bütövlüyü bərpa olunmayana qədər biz sakitləşməyəcəyik. Sanksiyalar Rusiyanın varlı elitası və Putinin ətrafı üçün dərhal ciddi nəticələrə səbəb olacaq deyə nazir bildirib.